Azərbaycan futbolu zəmanəsinin ən sərras futbolçularından biri olan Elbrus Abbasovu itirdi. Güclülər dəstəsinin ən məhsullar hücumçusu ilə sonuncu dəfə Ağdamın İmarət stadionuna yol almışdıq. Qarabağ klubu ilə Ağdama səfər etmiş Elbrus Abbasov 28 illik fasilədən sonra yaşlılığından əsər əlamət qalmayan meydanlara qayıtmışdı. Kariyerası ərzində ən ağır zədələrə məruz qalmış Elbrus Abbasov Ağdamın zədəsini sağaltmağa gəlmişdi. Elbrus mən xoş gördük bu müqəddəs torpaqlarda. Uzun illərdə həsrətindəyiz. Necə hissəyir sözünüzü? Valla gəldim mən, baxdım. 28 ildən sonra mənim o futbol oynadığım illərdə qan tərlə qazandığım hər şeyi dağıdıblar. Daş daş üstə yoxdur. Getdim, baxdım. Amma buna baxmayaraq biz bu torpaqlarımızı mənə belə gəlir ki, tikib qurayıq. Ali Başkomandanımızın köməkliyi ilə. Çünki o elə bir iş gördü ki, inandırım sizi, dünyada belə bir müharibə olmamışdı. Çox yüksək səviyyədə. Ağdam itkisiz alındı, bir əskərində burnu qanamadı. Bu özü böyük şeydi. Çünki Ağdam artıq 6000-dən çox şəhid verib. İnanıram ki, torpaqlarımızı dikib quracaq. Mən Ali Başkomandanımıza sağ ol arz edirəm. Bütün şəhidlərimizə, şəhid analarının qarşısında baş əyirəm, yaralı əskərlərimizə tezliklə sağalmağı arz edirəm. Elbrus Abbasov uzun illər Gəncənin Dinamo, Ağdamın Qarabağ, paytaxtın Neftçi klubunun formasında rəqib müdafiəçilərin kabusuna çevrilmişdi. Moskva Spartakına mərkəzdən vurduğu qolla xatırlanan veteran futbolçumuz koronavirusun qurbanı oldu. Bugün koronavirus hesabda önə keçib. Biz isə Elbrus Abbasov kimi hücumçunu itirdikdən sonra mübarizəmizi davam etdiririk. Heyətcə azlıqda qalsaq da.